söhbət bizim idmançılarımızın, bizim sevimli idmançılarımız hansılar ki onlara bizim ümidimiz həmişə olub olacaq da və onlar böyük ümidlə getmişlər İrəvana ki orada Azərbaycan bayrağını qaldırsınlar, amma orada Azərbaycan bayrağına dövlət rəmsinə elə bir hürmətsiz münasibət bəslənildi ki və bir cəmiyyət olaraq Ermənistan cəmiyyəti və hökuməti bunu qınamadı, bunu pisləmədi və buna qarşı getmədi. Bir daha onlar öz təxribatçı niyyətlərini nümayiş etdirdilər. Bütün bunlara adekvat cavab olaraq elə bizim idmançıların orada qalması düzgün gəlmirdi. Yəni, məntiqli çıxa bilməzdi belə bir münasibət sərgilənən bir ölkədən harada yarışasın, necə bir yarışasın. Və ona görə də onlar vətənə qayıtdılar və vətəndə elə arxa fonda da görürük havalimanında onları necə qarşılayırlar. Necə onlara münasibət göstərirlər. Yeri gəlmişkən mövzumuz, qonaqlarımız da elə bu mövzu ilə bağlıdır. Məşqçi və eləcə də Ağır Atletika Federasiyasının nümayəndəsi bizim qonağımız olacaq. Odur ki, biz izləyin. Mən sənə təklif edirəm, gəl baxaq elə birlikdə. Görək havalimanında bizim idmançılara necə münasibət göstərildi, necə qarşıladılar onları. Hadisə baş verən anda biz reaksiyamızı göstərdik. Çünki belə şeylər yol verilməzdi. Biz bayrağa qarşı hörmətsizliyi heç cür qəbul edə bilmərik. Belə bir hadisənin əsas böyüklüyü ondan ibarətdir ki, bizə təhlükəsizlik tədbiri, təhlükəsizlik təminatı verən tərəf, dövlət, həmən dövlətin başçısının rəsmən 5 addımlığında dayandığı yerdə öz qonağının bayrağı yandırılır və buna bir reaksiya verilmir. Və bundan sonra həmən bu vandallığı, barbarlığı eləmiş şəxsə ictimaiyyətin münasibəti, Ermənistan ictimaiyyətin münasibəti bir mənalı olmur. Yəni, onu alqışlayırlar, onu cəzəçəkmə müəssisəsindən buraxırlar. Yəni, bu yol verilməzdir. Biz bunu qəbul edə bilməzdik. Bu göstərir ki, Ermənistan hələ də, ermənilər hələ də sülh istəmirlər, onlar hələ də nifrətləri var, Azərbaycana qarşı irqçilikləri var, xenofobiya var, Azərbaycana fobiyaları var. Bizim bayrağa qarşı hörmətsizliyi heç dünya ictimaiyyəti baxımından, idmançılar baxımından heç ölkələr arasında bəyənilmədi. Bizim idmançılara da qarşı təxribat ola bilərdi və hər an bir şey ola bilərdi. Və onlar bilirdilər ki, bizim idmançılarımız orada çıxışlarında qalib olacaqlar, bayrağımız qalxacaq, himimiz səslənəcək. Və onlar həmişəki kimi öz əməllərindən qalmırlar və belə bir addım atdılar. Ermənistan tərəfindən nifrət zəminində törədilən bu və digər əməllər əslində Azərbaycanofobiya siyasətinin bariz təzahürüdür. Azərbaycan bayrağına qarşı törədilən vandalizm aktı bir daha sübut edir ki, bu ölkə sülh və əməkdaşlıqdan uzaq olmaqla yanaşı, regionda özünü tərcid etməyə davam edəcək. Əslində, bayrağımızın yandırılması ilə Ermənistan tərəfi sübut etdi ki, təşkilatçılıq bacarıqları yoxdur. Bu addımla onlar özlərini dünya ictimaiyyəti arasında növbəti dəfə biabır etdilər. Bu, həm də döyüş meydanında rüsvay olub ürəyə yananların idman arenasındakı acizliyinin və qorxaqlığının təzahürüydü. Bu təbliğatı eləməklərində məqsədləri o idi ki, yəni ki, onlar bizdən qorxdular, yəni ki, qorxduqlarını da göstərdilər və belə ki, bütün dünyaya rüsvay oldular. Biz bu yarışa həm tam gücümüzlə hazırlaşmışdıq və öz himnimizi orada səsləndirəcəkdik. Yalnız buna baxmayaraq ermənilər bizdən qorxdular və qorxduqlarına da görə belə bir hərəkət elədilər. Biz ora bayrağımızı, millətimizi, dövlətimizi qaldırmaq üçün getmişdik. Buna hazırlaşmışdıq. Əlimizdən gələn ən yaxşısını eləmək üçün hazır edirik orada. Amma ki, alınmadı. İnşallah bundan sonraki yarışlarda biz inanırıq ki, bundan da yaxşı nəticələr göstərəcək. Əlimizdən gələn ən yaxşısını edəcək ki, dövlətimiz, millətimiz həmişə uzaqlarda olsun. Xatırladaq ki, idmançılarımızı Heydər Əliyev Beynəlxalq Hava Limanında Gənclər və İdman Nazirliyinin nümayəndələri, media mənsubları, azarkeşlər, ictimaiyyət nümayəndələri qarşıladılar.